Əlbəttə, Rəsmirəvanın prezident Əlhəmariyevin xəbərdarlıq mesajlarını ciddi təhlil etməsi və düzgün nəticə çıxarması birinci növbədə elə onların özləri üçün lazımdır. Və heç şübhəsiz ki, bu eskalasiya riskini də müəyyən qədər aradan qaldıra bilər. Lakin biz nəyin şahidə oluruq? Emmanuel Macron eləcə də Amerika Birləşmiş Ştatları rəsmiləri və Paşinan iqtidarı bildirir ki, silahlanma Ermənistanın müstəqil qərarıdır və Ermənistanın buna hüququ var. Atlant BDT-nin əsas məqsədi də təhlükəsizliyin təmin olunmasıdır. Olsun. Yaxşı, o zaman Paşinyanın anti-sülh çağırışları nəyə hesablanıb? Başqa sözlə, silah deposunu və büdcəsini Avropa və Amerikanın köməyi ilə dolduran, yəni başqasının hesabına işə olmağa çalışan Paşinyan nəyə görə iddialar irəli sürür? Və yaxud da Naxtəvan istiqamətində təxribatlara əlaqədir? Va Paşinyanın irəli sürdüyü iddialar heç şübhəsiz ki, yeni hərbi toqquşmalara gətirib çıxara bilər. Üstəlik, ən maraqlı fakta gəlin ayrıca nəzər salaq. Əziz tamaşaçı, deməli, Nüfuzlu İqtisadiyyat və Sülh İnstitutunun dərc etdiyi hesabatə görə Ermənistan iqtisadiyyatında hazırda hərbi xərclər 4.2% təşkil edir ki, bu göstərici üzrə də Ermənələr digər 2 Cənubi Qafqaz ölkəsini üstələyir başa düşmədiyi. Ermənistanın rəsmi məmələləri belə bildirirlər ki, ölkənin borcu 12 milyard dollara ötür. Bu ölkənin ümumi daxili məhsulunu 50% üstəlidir. Büdcə xərclərinin 13% borcların qaytarılmasına xidmət edir. Ölkənin ümumi ehtiatları 3 milyard 607,6 milyon dollar təşkil edir. Bu deməkdir ki, Ermənistan dövlət borcu onun rezervlərindən düz 4 dəfə çoxdur. Yəni siz kimə aldatmağa çalışırsınız? Bizi, yoxsa özünüzü? Gedəsən mən 21-əm, qutar <laughs> deyil. Bu gün hər bir məmləkət öz iqtisadi və hərbi gücünün arxalanaraq regionda hər hansı iddia qaldırmaq iqtidarında deyil. Bu gün Amerika Birləşmiş Ştatları, Fransa, Hindistan və Yunanıstan kimi dövlətlərin hərbi əməkdaşlıq devizi altında Ermənistanə ötürdüyü silahlar olmasa, Paşinyanın rəsmi Bakı ilə iddia dilində danışmasına, şərt irəli sürməsinə Vericidə yeni təxribatlara əl atmağa gücü çatmaz. Bu gün Ermənistanə milyonlarla dollar yardımlar ayrılmasa, bir müddət öncə delimitasiya və konsussiya dəyişikliyindən danışan rəsmi Yerevan hazırda 10 Noyabr təslim haqqının bəndlərini təftiş etməyə və onların icrasından yayınmaq yolu ilə getməzdi.